Cücələrim, atamın ən məşhur mahnısı. 60 ildir ki dünyanın hər tərəfinə yayılmaqdadır. Amma doğma dədə-baba yurdu Gəncədə onun ayrı bir anlamı, özgə bir dadı var. Uşaq və məktəblər parkında bu mahnı abidələşib. Onun şərəfinə Cücələrin mahnı teatrı yaradılıb. Cücələrin mahnısını bugün Azərbaycanda körpə uşaqdan tutmuş ahla, aqsaqqala qədər hamı bilir. Bu mahnı ruhumuza, iş dünyamıza çox yaxın olduğundan tez yadda qalır, ham onu çox asanlıqla öz malı eləyə bilir. Eynən saz havalarımız kimi, xalq mahnılarımız kimi. Mahnının sözlərini yazan şair Tofiq Mütəllibov xatirələrində yazır. Qəmbər Hüseynli deyərdi, mən əminəm ki, cücələrimin səyahəti böyük olacaq. А это песня «Мои цыплятки» композитора Гамбера Гусейнли. Она вам хорошо знакома, ее исполняют не только дети, но и взрослые. Не только в нашей стране, но и далеко за ее пределами. Маленькие девочки, наряженные цыплятами, поют эту песню. Doğrudan da belə oldu. Hələ atamın sağlığında, cücələrin Moskvanın möhtəşəm konsert salonlarında, yaxın uzaq xarici ölkələrdə dəfələrlə ifa olunub, böyük uğur qazanıb. Thank you.